Salam, mən Fərid Rəhimova. Bugünkü video dərsimiz nəqliyyat ekologiyası fənnindən avtomobil nəqliyyatı mövzusunda olacaqdır. Biz əvvəlki dərslərimizdə sizinlə öyrəndik ki, nəqliyyat vasitələrindən çıxan qazlar, qaz birləşmələri atmosferə ciddi şəkildə təsir göstərir, onu çirkləndirir. Daha dəqiq desək, sənaye müəssisələrindən və əsasən avtomobillərdən atmosfera buraxılan azot oksidləri, karbon qazı, kükürt qazı, qurquşun birləşmələri, toz və his havada toplanaraq dumanla birləşir və insana, ümumiyyətlə bütün canlı orqanizmlərə öldürücü təsir göstərir ki, bunun da adı fotokimyəvi duman və yaxud da smog adlanan qarışıqdır. Mən smog haqqında əvvəlki dərsimizdə sizə məlumat vermişəm. Bir növbəti slaytda da onun haqqında kiçicik bir izah verəcəm yenidən. Nəqliyyat sistemləri ətraf mühitə əhəmiyyətli təsir edirlər. Dünyada istehlak edilən enerjinin və kükürt qazının tullantısının 20-25% məhz onların payına düşür. Nəqliyyatın fəaliyyəti nəticəsində istixana qazlarının tullantıları enerji sektorunun digər sahələrinə nisbətən daha sürətlə artır. Avtomobil nəqliyyatı, habelə atmosfer havasının lokal çirklənməsinin və hissin əmələ gəlməsinin əsas səbəblərindən biri hesab olunur. Avtomobillərin və digər nəqliyyat vasitələrinin zərərli qazları ixrac etmələri ən çox onların deməli hansı hallarında baş verir? Onların ən çox deməli boş işləmələrində tez-tez dayanıb birdən işə düşən vaxtı, təcilləmə ilə lazım sürəti alan vaxtı olur. Bu hal daha çox şəhər daxili baş verir və təbii ki, bu da atmosferə ciddi şəkildə ziyan verir. Şəhərlərdə fəaliyyət göstərən sənaye və nəqliyyat vasitələrinin havaya buraxdığı tullantılar atmosfer havasının kəskin çirklənməsinə səbəb olur. Atmosferə atılan zərərli maddələrin miqdarı avtonəqliyyat vasitələrinin aşılmasından daha sürətlə artır. Məsələn, yeni avtomobillərdə yalnız 1-3 il ərzində zərərli qaz tullantılarının səviyyəsini istehsalçı müəssisənin zəmanət verdiyi həddə saxlamaq mümkündür. İstismar prosesində cari nasazlıqlar və tənzimləmələrin pozulması zəhərlik göstəricilərinin və yanacaq qənaətliyinin pisləşməsini gətirib çıxarmışdır. Əlverişsiz yol şəraiti, yanacaq sürtkü materialların keyfiyyətinin aşağı olması, avtonəqliyyat vasitələrinin qovşaq və aqregatlarının sürətlə yeyilməsinə, yanacaq sərfinin və xaric qazların zəhərliyin artmasına gətirib çıxarır. Statistikaya görə, ötən il ölkədə atmosferə atılmış çirkləndirici maddələrin 981,9 min ton avtomobillərin payına düşür. Tullantıların 56,3%-i karbohidrogenlər, 13%-i karbonoksidi, 12,2%-i kükürt anhidridi, 9,7%-i azot oksidi, qalan hissəsini isə digər çirkləndirici və təhlükəli maddələr təşkil etmişdir. Hazırda atmosferi ən çox çirkləndirən karbon 2 oksidin 77-80%-i havaya benzinlə işləyən avtomobillərdən buraxılır. Və dedik ki, bu buraxılan qazların avtomobillərdən nəqliyyat vasitələrindən buraxılan qazlardan biri də ən təhlükəsi də qaz birləşmələri nəticəsində yaranan smogdur. Smogun əsas səbəbi avtomobillərin iş zamanı buraxdıqları qazlardır. Hazırda dünyada daxili yanacaq mühərrikli avtomobillər il ərzində 2 milyard tondan artıq neft yanacağı işlədir ki, avtomobil mühərrikləri ilə şəhər havasına 25%-dən artıq karbonoksid, 65% karbohidrogenlər və 30% azot oksidləri atır. Yüngül avtomobillər hər kilometrdə 10 qrama qədər azot oksidi ayırır özündən. Smogun tərkibinin ən təhlükəli birləşməsi olan azot oksidləri hesab olunmuşdur. Azot oksidləri monoksid və dioksid bütün yanacaq növlərin yandırılması zamanı yaranır və insanın sağlamlığına xüsusi təhlükə yaradır. Atmosferə buraxılan azot oksidləri tullantıların əsas mənbəyi daxili yanacaq mühərrikləri, nəqliyyat, aviasiya, sənaye, metallurgiya və digər sahələri hesab olunur. Əgər 1967-ci ildə dünyaya
her il havaya 53 milyon ton azot oksidi ayrılmışdırsa, bu göstərici 95-ci ildə 130 milyon ton təşkil etmişdir. Havanın nəqliyyat tərəfindən çirklənməsi 91,3% avtomobil nəqliyyatının, 3,7% dəmir yolunun, 2,7% dəniz, 0,9% çay, 1,4% hava nəqliyyatının kişi nəticəsində baş verir. Ümumiyyətlə, havanın çirklənməsinin 60,6% nəqliyyatın, 16,2% sənayenin, 5,6% isidicilərin, 3,5% zibil yandırılmasının, 14,1% elektrik stansiyalarının payına düşmüşdür. Avtomobillərin daxili yanma mühərriki ilə işləyən avtomobil nəqliyyat vasitələri atmosferi çirkləndirən başlıca mənbə növü kimi olaraq qalır. Hava hövzəsinin çirklənməsinin avtomobil nəqliyyat vasitələrinin payı vardır. Hal-hazırda Azərbaycanda 20,4 min avtobus və 70 min yük avtomobili vardır. Bu son texniki baxış ilə avtobusların yalnız 39,2%-nin, yük avtomobillərin 25,4%-nin texniki cəhətdən yararlı olduğu müəyyənləşdirilmişdir. Yəni bu çox az göstəricidir. Avtomobillərin əksəriyyəti fiziki və texniki cəhətdən həddini aşmış, ekoloji göstəricilərinə görə isə istismara yararsız vəziyyətdədir. Karbüratörlü avtomobillərdə mühərrikin yanacaq sistemindəki nöqsanlar zərərli tullantıların miqdarının 30-40%-ni, alışma sistemində 25-30%-ni, mühərrikin mexaniki hissəsində 20-25%, avtomobilin transmissiya və hərəkət hissəsində isə 15%-i artırır. Yanacaq sistemindəki tənzimləmələrin pozulması isə dəm qazının 70% və daha çox artıra bilir. Avtonəqliyyat tullantılarının tərkibində olan qurğuşun insan orqanizminə təhlükəli təsir göstərir və yüksək zəhərləyici xüsusiyyətlərə malikdir. Tullantılar atmosferin aşağı qatlarında küləksiz günlərdə zəif yayılır. Belə havada şəhərin mərkəzi küçələrində güclü şəkildə qalxan hava kütlələri hakim olur və zəhərli tullantılar çox da az uzaq məsafəyə yayıla bilmirlər. Ən çox tullantıların yığılması hündür binaların aralarında və şəhərin ən alçaqda yerləşən məhəllələrində müşahidə olunur. Hazırda Respublikamızda avtomobil parklarında olan maşınların 75-80% yüngül maşınlar, 20-25% isə avtobus və yük maşınları təşkil edir. Avtonəqliyyatın mühitdə mənfi təsirlərindən biri də güclü səsküyün yaranmasıdır. Səsküyün intensivliyi desibellə ölçülür. Təcrübələr göstərmişdir ki, insanın qulağı 20-120 desibelə qədər olan səs dalğalarının diapozonunu qəbul edə bilər. Ayrı-ayrı nəqliyyat növləri üzrə səsküyün orta intensivlik dərəcəsi də müxtəlifdir. Bu göstərici yük avtomobilləri üçün 80-90, avtobuslar üçün 80-85, yüngül avtomobillər üçün 70-80, metro qatarları üçün 95-100, sərnişin təyyarələri üçün 110-130, yaşayış evləri üçün 54-59 desibel təşkil edir. Sutka ərzində səsküyün küçələrdə, şəhərin küçələrinin mərkəz küçələrində səsküyün intensivliyi 80-90 desibelə qədər qalxır və bəzən də səsküylü yerlərdə, məclislərdə isə 120 desibelə qədər gəlib çatır ki, və ondan da çox ola bilir. İnsan üçün isə dedik ki, 20-30 desibel zərərsiz hesab olunur. 30-80 desibel zərərlidir və insanların əmək fəaliyyətinin 10%-dən 60%-ə qədər aşağı sala bilir. Və ekologiyaya zərəri az olan avtomobillərdən danışaq. Həmin bunlar ekoloji avtomobillər. Müvafiq avtomobil nəqliyyatına nisbətdə daha az ekoloji təsir göstərir. Lakin bütün fəaliyyəti dövrünü qiymətləndirdikdə o qədər ekoloji avtomobillər ekoloji təsir az olmaya da bilir. Elektromobillər elektrik enerjisinin mənbəyi nəzərə alınmaqla potensial olaraq karbon oksidinin tullantılarının azalmasını gətirib çıxardır.
artık hibrit nəqliyyat vasitələri yayılmaqdadır. Onlar daxili yanma mühərriki ilə yanaşı, elektrik mühərrikinin də istifadə etməklə daha yaxşı yanacaq səmərəliyinə nail olurlar. Təbii qaz daxili yanma mühərriki üçün yanacaq kimi də istifadə olunur. Bir yanacaq hələdir ki, az istifadə olunur, lakin onun istifadə arealı genişlənməkdədir. Və dizel yanacağı. Dizel yanacağı, dizel mühərriki benzin mühərrikinə nisbətən 20-30% az yanacaq işlədir. Dizel yanacağı ilə işləyən avtomobillərdə işlənmiş qazların zəhərlilik dərəcəsi xeyli az. Yəni, komponentlərin cəminə görə benzin mühərriklərinə nisbətən təxminən 3 dəfə az olur. Qazla işləyən avtomobillər isə avtomobillərin qaz yanacağına keçməsi, atmosferə kanserogen maddənin atılmasının 100 dəfəyə qədər atmasına şərait yaradır. Və neft tullantılarına çəkilən xərç də azalır. Yük daşıyanlar ildə 12 min ton, taksimotor avtomobillər 6 min ton, sərnişin daşıyan avtobuslar 30 min ton liftə qədər qənaət edirlər. Mövzumuz bu qədər. Ümid edirəm ki, faydalı oldu. Diqqətinizə görə təşəkkürlər.